Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala eşrefil enbiya vel murselin ala nebiyina Muhammed ve ala alihi ve sahbi ecmaîn. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhlibeyti, əshabına üzərinə olsun. Uca Allah təala bu məclisimizi xeyirli bərəkətli eləsin və xüsusən cümə gecəsindəyi, cümə gecəsi ən önəmli gecələrdən birisidir. Duaları artırmaq lazımdır və xüsusilə salavatı artırmaq ki, cümə gecəsi və cümə günü çoxlu salavat deməyə Peyğəmbərimizə sallallahu aleyhi və səlləmə və cümə günü edilən dualarımız qəbul olunsun. Gözəl bir faydalar, gözəl bir kitab əldə etmişdim, Rəbbimə həmd olsun. Və bil haqqı ənzəlnəhu və bil haqqı nəzəl. Deyir ki, yəni, və biz onu haqq olaraq nazil etdik Quran-Kərimi və o haqq olaraq nazil oldu. Qısasun varal əyəd, yəni ayələrin arxasınca olan hekayələr. Yəni Quran-Kərimdəki ayələrdən və Rəsulullah sallallahu əleyhi və səlləmin həyatında baş vermiş hadisələrdən bizlər özümüzə hansı nümunələr çıxarda bilərik? Baxın, gözəl bir faydadan başlayaq. Deyir ki, işte mələ min Qureyşin. Qureyş peyğəmbərimizə qarşı Dəru Nədva deyilən bir yer var idi. Nədva, orada Qureyş toplanırdı. Yəni Qureyşin liderləri, Peyğəmbərimizə qarşı düşmənçi edənlər. Və onlar toplanırlar və Peyğəmbərimiz haqqında nə qərar versinlər? Rəsulullah s.ə.v-in dəvəti genişlənir, dəvət hər yerə yayılır. Nə qərar versinlər? İblis bir qoca, yaşlı kişi formasına gəlir, surətinə gəlir. Nəcd bölgəsindən. Və onu görən soruşurlar ki, mən əntə, sən kimsən? Deyir ki, Nəcd bölgəsində olan yaşlı bir insanam. Eşitdim ki, siz toplanmışsınız, mən də sizinlə bərabər iştirak etmək istədim. Baxın, yəni, məndən əgər rəy olsa, mən ancaq sizi dinləməyə gəlmişəm, mən ancaq rəy verə bilərəm. Dedilər ki, bəli, daxil ol içərə. Amma əslində kim idi? İblis idi, subhanallah. Və sonra dedilər ki, neyniyək Məhəmmədi? Bir nəfədirlik Qureyşdən ki, onun əllərini qolunu bağlayaq. Baxın, əllərini qolunu neyniyər? Bağlayaq. Və sonra baxaq, yəni, vəfat edənə qədər o halda qalsın. Bundan da əvvəl nə qədər şairlər həlak olmuşdu. Lə iləh illallah. İblis də deyir, İblis ancaq gözəl rəy verir. Amma əslində, insan formasına gəlib. Dedi, yox, Allahın da olsun ki, bu doğru rəy deyil. Nəyə görə? Çünki sahabələri, ona iman gətirənlər, onu o yerdən azad edəcəklər. Baxın, onu oradan nə edəcəklər? Azad edəcəklər. Subhanallah. Dedilər ki, həqiqətən də, yəni, doğru bir rəydir. Lə iləhlə. Baxın, iblis insanlara necə rəy verir? Yəni, özünü nəsiyyətçi kimi göstərir iblis. Subhanallah. Lə iləhlə Allah. Sonra dedi ki, başqa bir rəy. Mən qorxuram sizin həb səsləniz. Sahabələr onun yerini öyrənərlər və onu gizlində çıxardarlar. Dedilər ki, o zaman neyniyə? Şəhərdən çıxardaq Məkkədən. Beləliklə rahat olaq, düşünün. Əgər buradan çıxmış olsa, zərər verə bilməz. İblis dərhal müdaxil elədi. Dedi, Allahın da olsun ki, bu doğru rəy deyil. Görmürsünüzdür, onun oxuduğu Quranın da gözəl şirinliyi var, tilavəti var. İnsanların qəlbləri onu qəbul edir. Əgər siz onu çıxarsanız, digər ərəblərə dəvət edəcək, ətrafında toplanacaqlar. Və sonra sizin üzərinizə gələcək o ordusu ilə və sizləri öldürəcək. Baxın, iblis məlun necə rəy verir. Dedilər ki, ey şeyx, yaşlı insan, sən doğru danışdın. Dedi, başqa rəy nə var? Abu Cəhil. Dedi, mən sizə elə bir rəy fikir verəcəm ki, bugün onu həqiqətən də xoşunuza gələcək və mən inanıram ki, siz o rəydən, o fikirdən dönməyəcəksiniz. Dedi, nə? Dedi, hər qəbilədən bir gənc, hər nəsin əlində bir qılınc və qılıncdan hamısı bir anda vursunlar və Məhəmmədi öldürsünlər. O zaman hər bir qəbilə qan pulu tədəb edə bilməyəcək. Yəni, Peyğəmbərimizin qəbiləsi. Və rahat olacaq. İblis nə dedi? Allaha and olsun, nə gözəl bir rəydir. Lə iləh illallah. Və nə edilər? Bu rəy üzərində anlaşdılar və o gecə Peyğəmbərimizi öldürmək istədilər.
Allah isə Peyğəmbərimizə Mədinəyə hicrət etməyi buyurdu və Allah Teala ayən dedi: "Və iz yəmkuru bikəlləzinə kəfəru." Kafir edənlər sənə hilə qururlar. Yəni ya səni həbs etsinlər və ya səni öldürsünlər. Subhanallah. Baxın, iblis gözəl formada gəldi, insan formasında nəsihət etdi. Hansı rəyi qəbul etdi? Rəsulullahı öldürün deyə. Baxın, buradan çıxan dərs nədir? Həqiqətən də bəzi acı da olsa həqiqətlər var ki, insan etiraf etməlidir. Nədir o? Ənnə əhləl batil, batil əhli hər zaman batil üzərində ittifaq edirlər. Hansı ki, haqq əhli haqq üzərində birləşməsələr belə. Batil əhli batilində çox güclüdürlər. Bir yerə nədir toplanırlar? Baxın, batil əhli çünki nəyə görə? Haqq əhlini özlərinə bir təhdid görür. Lə iləh iləllah. Hansı ki, batil əhli bir-birini ayrı-ayrılıqda qırsalar belə, aralarında hilə olsa belə, amma nə zaman ki, haqqa qarşı düşmənçilik olanda batil əhli bir yerə toplanır, deyir. Lə iləh iləllah. Yəni, ona görə də, yəni bu, tarix boyu batil əhlinin işi budur. Haqq əhlinə qarşı olacaq, dili ilə əziyyət verəcək. Ona görə də, yəni, mömin nəyi düşünməlidir? Mən Rəbbimin buyruqlarını yerinə yetirin, səbirli olun. İnsanların sözü önəmli deyil, əsas nədir? Cənnəti qazanmalıdır. Lə iləh iləllah. Və sonra ikinci fayda nədir buradan? Şəyatinil ins, şəyatinil cin və şəyatinil ins. Baxın, deyir ki, insanlardan olan şeytanlar və cinlərdən olan şeytanlar hər zaman bir-birinə dostdur. Bir insan ki, düşmənçilik eləyir haqq əhlinə qarşı və ya bir insan ki, düşmənçilik eləyirsə, bil ki, ona kimlər yardım edir? Cinlərdən olan şeytanlar. İnsanlar da, bəzi insanlar var şeytan kimdir, bəzi cinlər də var. Şeytan nə deməkdir? Yəni, həddini aşmaq deməkdir. Onların dəvəti eyni, hədəfi eyni. Baxın, iblis neynədi? Dedi ki, bu ağacdan yiyin, Adəmlə Havvanı, bu ağacdan yiyin, sizin üçün nəsihət edirəm və ağacdan yiyəndən sonra üzərlərindən paltarları getdi. Lə iləh iləllah. Nə ilə aldatdı? Bir ağac meyvəsi ilə aldatdı. Amma zamanımızda da iblisin işlərini görənlər var, fikirləri ilə. Görürsən ki, bir insan dininə bağlananda ona müxtəlif adlar qoşurlar və yaxud da ki, bunun giyimi zamanımıza uyğun deyil, modaya uyğun deyil və s. Hansı ki, Allah Tanrının qadağan etdiyi o ağacı iblis nə andardırmışdı? Oradan yesən, əbədi qalacaqsan. Lə iləh iləllah. Ona görə zamanımızda bəzilər var ki, adını dəyişdirirlər. Düşünün, yəni kişi-kişi ilə cinsi əlaqəsini nə adlandırırlar? Dostluq əlaqəsi. Lut qövmünün əməlini nə adlandırırlar? Sevgi əlaqəsi, avuzu billər. Yəni, iblis eynidir. Cinlərdə olan şeytanlar, insanlarda olan şeytanlar. Bəzən görürsən, içki nə adlandırırlar? Həz verən içkilər. Lə iləh iləllah. Zina nə adlandırırlar? Sevgi, dostluq. Lə iləh iləllah. Dəyusluğu nə adlandırırlar? Mədəniyyət. Subhanallah. Faizi nə adlandırırlar? Fayda. Gəlir. Lə iləh iləllah. Yəni, adlar dəyişsə də, yenə də nədir? Eynidir, subhanallah. Həmçinin üçüncü fayda nədir? Bəzi insanlar iblisdir, deyir. Lə iləh iləllah. Yəni, fikirləri nədir? Hilə qursunlar, baxın, hilə qursunlar və insanlar neynəsinlər? Yəni, gözəl əməllərdən uzaqlaşdırsınlar. Lə iləh iləllah. Yəni, iblislər deyir, eynidir. Bəzi insanlar deyir, artıq iblis kimidir, deyir. Lə iləh. Dördüncü dərs nədir buradan? Kun məəllah, ya kun məəl. Sən Allahla bərabər ol, Allah sənlə bərabər olacaq. Lə iləh iləllah. Ləsə nəbiyyən, sən Peyğəmbər deyilsən ki, sən Cəbrail gələcək, xəbər verəcək insanların hiləsini. Xeyr, amma sən möminsən. Möminsənsə Allahın qoruması altındasan. Allahın rəhməti altındasan. Allah da səndən pis işləri uzaqlaşdıracaq. Yax, ola bilsin ki, gördüyün gözəl bir yuxu ilə,
uzaqlaşdın hansısa bir şər əməldən. Və yaxud da ki, insanların sənə qarşı qoyduğu hilə gəlib sənə çata bilər, kimsə çatdıra bilər. Və yaxud da ki, bir yerə getmək istəyirsən, orada sənə zərər var, Allah səni məşğul edər, o pis əməlin arxasınca getməzsən. Yəni, və yaxud da ki, başqa bir yerə gedərsən, Allah sənə ehtiyac çıxardar, o ehtiyacla şərdən uzaqlaşarsan. Yəni, Allah Taala səni şərdən uzaqlaşdıracaq. Sən Allahla bərabər ol, Allah səninlədir. Və yaxud da ki, Allah Taala sənə qarşı düşmənçi eləyənin qəlbinə bir qorxu salar, səndən uzaqlaşdırar. Lə iləhə. Ən son anda sənə qarşı şər etməkdən özü uzaqlaşar. Ona görə də nədir? Və ya Allah o şər edən öz işinə, öz nəfsinə məşğul edər və yaxud da ki, o şər əhlinə özündən də böyük şərri musallat edər. Ona görə nədir? Qəlbin rahat olsun. Sən Allahla bərabər ol, Allah səninlə bərabər olacaq. Rəsulullah hilə qurdular, amma heç birisində müvəffəq ola bilmədilər. Baxın, Yusuf əleyhissəlam həbisdən çıxmaq üçün bir yuxu gördü. Padşaha Allah yuxu göstərdi. Yuxunu yozmaq üçün Yusuf əleyhissəlamdan soruşdu. O yuxu ilə Allah onu həbisdən çıxartdı. Həbisdən çıxmaq üçün Allah da nə ildırım, nə tufan göndərmədi. Həbsin qapısını dağıtmadı. Bir yuxu ilə onu həbisdən xilas elədi. Nəmrud, Allahlı iddiası edən Nəmrud, iddia edən Nəmrud bir nə ilə? Bir milçə ilə, bir ağca qənədlə öldü, bir qurdla öldü. Allah beyində verdi, başında o da tərpənən qədər işgəncə görürdü, öldü. Lə iləh illallah. Onu həlak eləmək üçün böyük bir ordu göndərməyə, ordu da göndərmədi Allah Taala. Yəni, sən fikrini, zehnini yəni qarışdırma. Necə insanların şərrindən xilas ola bilərəm deyə. Sənin bir dərdin olsun. Mən Rəbbimi necə razı qalaram? Əgər Rəbbin səndən razısa, sənə kifayətdir. Səni qoruyar, səni xilas edər və sənə verər nemətləri və səni də razı salar, insanları da səndən razı salar. Yəni, dikun məallah, yakun məak. Allahla bərabər ol, Allah deyir, səninlə olsun. Subhanallah. Baxın, inni ənəstu nəran. Kim demişdi? Musa əleyhissalam. Uzaqdan yol gedərkən yolunu azır. Düşünün, qaranlıq bir gecədə ildırım. Deyir, mən orada, uzaqda deyir, bir ateş görürəm deyir. Lə iləhə illallah. Yəni, buradan çıxan nədir fayda? Yəni, o ayələrin arxasında olan hekayələr nədir? Allah Taala işarələr göndərər, mömini qoruyar. Baxın, bir cənazə sənin yanından keçirsə və cənazəni görürsənsə, bu sənin üçün işarədir. Bu sənin qəlbini titrəməlidir ki, bir gün sən də öləcəksən. Yəni, sən cənazə sənin yanından keçirsə, Allah sənə işarə göndərir, ey qulum, kifayətdir, tövbə yaxınlaşmadı mı? Lə iləhə illallah. Və ya Quran kəmdən bir ayə eşidirsən, onunla qəlbin titrir. Sanki o ayə sənin üçün enib. Bunu göndərən kim? Uca Allah. Bəzən bir Peyğəmbərimizin bir hədisini eşidirsən, sanki sənin üçün deyil bu hədis. 1400 il əvvəl o hədisi sənin üçün rivayət ediblər sahabələr. Sənsən qəsd olunan, lə iləh illallah. Bəzən də insanın daxilindəki bir səs deyir ki, bu yolundan get, o bir yolundan getmə, sənə insan zərər verə bilər. Və ya bu vəzifə sənin üçün münasib deyil. Və ya bu fürsət sənin üçün hilədir. Yəni, Allah Taala yəni bizə işarələr göndərir. Göndərir ki, insanı bununla neynəyir? Qoruyur. Yəni, hər zaman Rəbbinə güvənsən, Allah deyir, səninlə bərabər olacaq. Baxın, nə deyir? İmran, əsləmə İmran, qalə əsləmir İmran. Əsləmir İmran dedi ki, biz Konstantiniyə, yəni indiki İstanbul, Konstantiniyənin mühasirəsində idi. Fəxaracə minəl mədə safun, azimun minəl rum. Şəhərdən böyük bir Rum ordusu çıxdı, deyir. Biz də müsəlmanlar səf-səf düzüldü. Sonra müsəlmanlardan birisi hücum etdi Rumların səfinə, içərisinə daxil oldu və sonra geri qayıtdı, yəni düşməni öldürüb qayıtdı. İnsanlar qışqırdılar, dedilər ki, bu insan özünü təhlükəyə atdı. Əbu Əyyub Ənsar isə bunu eşidi Peyğəmbərimizin dostu. Deyir insanlar, siz bu ayəni düzgün başa düşmədiniz. Ayə var ya, özünüzü təhlükəyə atmayın. O bu ayə bu məqamda enməyir, bunun üçün deyil. Bizim üçün elə, Ənsarlar üçün deyil. Nə zaman ki, Allah biz dini izzətləndirdi, baxın, və kəsirə nasiruhu, İslam deyən yardım edənlər çoxaldı.
Biz birbirimizə sirli gizli dedik ki, deyir, inna amvalena qad da'at. Yəni bizim mal mülkümüz də əlimizdən çıxdı. Fələb aqamna fiyhə. Bundan sonra o mal mülkümüz üçün çalışaq. Allah ayə indirdi ki, sanki bizim qəlbimizdən keçənlərə cavab verdi. وَاَنْفِقُوا فِي سَبِيلِ اللّٰهِ Allah yolunda xərcləyin. وَلَا تُلْقُوا بِأَيْدِيكُمْ اِلَى تَحْلُكَ Özünüzü təhlükəyə atmayın. Yəni, özünüzü təhlükəyə atmayın ayəsi nə üçündür? Sədəqə verməyənlər üçün. Yəni, özünüzü təhlükəyə atmayın. Əlinizdə imkanınız varsa, sədəqə verin Allah yolunda. La ilahe illallah. Baxın, deyək ki, buradan çıxan fayda nədir? Bəzən biz bir məsələ haqqında hökum verərik, amma hökumun verməmişdən əvvəl məsələnin gerçəkliyi bizə aydın olmaz. Və ya biz başa düşdüyümüz qədər danışırıq. Dünya məsələlərində, əgər məsəl dünya məsələsində, dünya məsələsində doğru da ola bilər, doğru ola bilməz, yaxın ola bilərik, sonuç. Yəni, çünki dünya məsələsi sonucunda nə var? Ya mənfəət var, ya da mənfəət yoxdur. Amma din məsələlərində o zaman baxmalıyıq, Allah və Rəsul nə buyurub? Biz öz ağlımızla deyil. Allah Rəsulu bu məsələdə nə buyurub, deyir. Lə iləh ilə Allah. Bəzən olur ki, bəzi insanların ən böyük imtihanı nədir? Baxın, yəni neyinir? Sanki Allah haqqında məsləhət də verməyə çalışır. Belə olsaydı da belə olardı, subhanallah. Niyə Allah belə buyurub da belə buyurmayıb? Peyğəmbər niyə belə deyib də belə deməyib də? Belə demiş olsaydı, belə olardı, öz ağlı ilə hökm verməyə çalışır. Sanki nəyisə düzətməyə çalışır. Lə iləh illallah. Bu deyil dinimiz. Əksinə, sən şəxsi məsələlərində istədiyin hökm verə bilərsən, amma dini məsələlərdə, Allah Rəsul buyurduğu məsələlərdə sənin düşüncən mənim düşüncənlə deyil. Sənin ağlın mənim ağlımla deyil. Allah və Rəsulu nə buyurub, onlandır. Subhanallah. Həmçin buradan çıxan fayda nədir? Lə təhkum alə kulli umur. Yəni, bütün məsələlərə dünya gözü ilə hökum vermə. Dünya ilə ölçmə. Əgər bir şeyə dünya gözü ilə hökum versən, dünyanı da itirərsən, qazana bilməzsən. Lə iləh illallah. Çünki dünya gözünə baxarsansa, o kör deməkdir, düzgün deyil. Baxın, dünya gözü ilə biz baxmış olsaydıq, bəzi dini məsələlərdən söhbət gedir. Musa ibn Umeyr Məkkənin ən zəngin gənclərindən birisi idi. Həm varlı, zəngin, söz sahibi. Amma dininə görə hər şeyi tərk etdi. Uhud döyüşündə şəhid oldu və onu örtməyə kəfən yox idi. Başını örtəndə ayaqları açıq qalırdı, ayaqlarını örtəndə başı açıq qalırdı. Əgər dünya gözünə baxsa, nə deyər insan? Bu nə sonluqdur ki, kəfəni yoxdur bu insanı. Amma ən zəngin insan idi. Amma elə deyil. Musa ibn Umeyr o gün elə bir məqama yetişdi ki, bu dar dünyadan axirət genişliyinə çıxdı. Lə iləh illallah. O, əbədi səadəti, xoşbəxtliyi qazandı, cənnəti qazandı. Amma dünya gözünə baxsa, nə deyər bir insan? Elə bir zəngin gəc, amma öləndə isə kəfəni yox idi. Sən belə məsələlər dünya gözü ilə baxma. Ziyan içərisində olarsan. O cənnəti qazandı. Baxın, Suheyb Rumi hicrət etmək üçün Məkkədə Mədniyə gələrkən Məkkə müşrikləri onu qoymadılar. Dedilər ki, hara gedirsən sən? Mal mülkünü verəcəksən, sonra Məhəmmədin yanına gedəcəksən. O da bütün mal mülkünü verdi. Niyə? Rəsullaha qovuşsun deyə. Amma cahil insan nə deyərdi? Suheyb-i Rumi ziyan içərisindədir. Bütün mal mülkünü tərk etdi. Rəsullahla bərabər olmaq üçün. Amma Peyğəmbərimiz onunla görüşəndə nə dedi? Suheyb-i Rumi qazandı, Suheyb-i Rumi qazandı. Lə iləh illallah. Çünki kişilər bu meydanda bilinirlər. Bizim bazarlarımızda deyil. Lə iləh illallah. Əgər sən dünya gözünə baxsaydın, o zaman Fironun qızının saçı darayana adı da belə gedir. Evlatlarını iman gətirdiyi üçün evlatlarını qaynayan yağ qazanına attılar, tək-tək attılar gözünün önündə və gözünün önündə onlar o qazanlarda yandı. Əgər dünya gözünə baxsaq, deyərik ki, o ana nə sərt qəlbli anadır ki? Lə iləh illallah. Amma
O ana səbr etdiyinə görə elə bir məqama yetişmiş ki, Peyğəmbərimiz s.ə.v. Meyracda dedi ki, ey Cəbrail, bu gözəl qoxu nədir? Cəbrail dedi ki, bu qoxu o şəhid olan Fironun qızının saçını darayan qadının qoxusudur. Onun qoxusu bütün səmalara yayılmışdı. Dünya gözü ilə baxma dini məsələlərə. O, şəhid olmuşdu. Dünya gözünə baxmış olsaydı, nə deyədi bir insan? Bu nə həyatdır? La ilahe illallah. Əgər sən Tabuk döyüşünə dünya gözünə baxsaydın, o zaman deyərdin ki, Osman ibn Affan bütün mal mülkünün yarısını verdi Peyğəmbərimizə. İnsan nə deyər? Dünya gözünə baxsa, bu bütün mal mülkünün çoxunu itirdi ki, amma Peyğəmbər isə nə dedi? Osman bugündən sonra heç bir nə ona zərər verə bilər ki, o cənnəti qazandı. Çünki kişilər çətin hadisələrdə tanınırlar. Ənnəl mənəm xadimun ceyd, əgər mal mülk sənin xidmətçinsə gözəldir. Amma mal mülk sənin ağandırsa, o mal mülk nədir? Doğru deyil. Lə iləh illallah. Çünki ona görə nədir? Dünya gözü ilə deyil, ahirət gözünə baxma lazımdır. Həmçinin, baxın nə deyir? O kəsdən nə demişlər? وَلَا تُلْقُوا بِيَيْدِيكُمْ اِلَى تَحْلُكَ Özünüzü təhlükəyə atmayın. Bu sözü deyənlər kimlər idi? Özünü təhlükəyə atmayın. Nə mən, nə sən. Bunu deyənlər o kəsdə ki, imanda güclü olanlar idi. O kəsdə ki, Rəsullaha yardım ediblər. Qapısını açıblar. Müşriklərlə vuruşublar. Rəsullahın namusunu qoruyublar. Allah yolunda vuruşublar. Qanları ilə, malları ilə. Sonra bir an qəriblərindən keçəndə ki, dünyaya qayıtmaq, Allah onları neynədi? Qadağan etdi. Dedi ki, dünyaya dayanma, nə qədər gözəl olsa da. Çünki nədir? Ahirət. Hansı ki, Peyğəmbərimizlə bərabər iman gətirənlər də olmuşdu, zəkatların da verənlər olmuşdu, sonra Rəsulullah öləndən sonra bəziləri mürtəd olmuşdular, zəkatları da fayda verməmişdi. Əgər sənin keçmişin parlaqdırsa, Allah Taala'dan sabitlik dilə. Əgər yox, keçmişin doğru deyilsə, gözəl olmayıbsa, gələcəyini bundan sonraki əməllərini islah elə ki, Allah sənin keçmişini bağışlasın. Lə iləh ilə Allah. Əgər kim keçmişi ilə minnətə qoyursa, o deməli, dünya həyatından heç bir şeydən nədir? Dərs almayıb. Çünki İbrət nədir? Gözəlliyi nədir? Son. Sonluqla bilinirdi. Subhanallah. Yəni, baxın, buradan çıxan nədir? Gözəl nədir? Faydalar. Yəni, hər bir ayənin arxasında olan nədir? Faydalar. Subhanallah. Baxın, həmçinin işlərə dəyər nə zaman verilir? Öz vaxtı ilə. Bəzən olur ki, bir işdə insan dayanması belə onun üçün nədir? Xeyirlidir. Şücayət yerində təriflənir. Nəticəsi var. Amma bəzi məsələlərdə insan geri çəkilməyi də nədir? Bilməlidir. Xadun-u Valid Muğta günü ordunu geri çəkərkən dedilər ki, geri mi qayıtdı? Rəsulullah deyir ki, xeyr, onlar qazanclı gəldi. Ne? Ordunu xilas elədi. Və o çox şücaətli idi. Amma bütün başqa döyüşlərdə qalib gəldi. Hətta onun üçün nə demişdi Əbu Bəkir? Pişik kimi sıçrayır, aslan kimi sabit olur. Və eyləh ilə Allah. Ona görə də, yəni, şücaətin də yeri var, hikmətin də nə deyir? Yeri var. Baxın, deyək ki, gözəl bir ayə. Qalə əxaraqtəhə lituğriq əhlə Musa ilə Xıdır hadisəsində. Xıdır ilə Musa səfərə çıxanda bir qayığı gəlir, Xıdır deşir, xarab edir. Nəyə görə? O gəmi suya çıxmasın deyə. Musa ə.səlam dözmür soruşur. Deyir ki, gəmi batması üçün mü bunun deşdin? O isə nə üçün etmişdi? Ər o gündə gəminən çıxsalar, zalim patişah gəmiləri əllərindən alardı, deyir. Sonra Musa ə.səlam bildi ki, hər bir şeydə hikmət var. Yəni, Allah təala səni bəlkə də anlamadığın bir yollarla qoruyar. Bəlkə də sətuxraq ləkə sufun, sənə görə gəmilərin batması xeyirlidir. Çünki Allah təala səni səhv yoldan qorumaq istəyir. Lə iləh illallah. Bəlkə də ayağın büdrəməsi həyat yolunda sənin üçün xeyirlidir. Çünki Allah təala bilir ki, sən ona nail olsan, sənin üçün şər olacaq.
Bəzi fürsətdə əlindən çıxması sənin üçün xeyirlidir. Çünki Allah təala sənə nəyə ehtiyacı varsa onu verir. Artığını vermək istəmir və istəmədiyini vermək istəmir. Çünki artıq olsa haqq yolundan azacaqsan. La ilahe illallah. Ona görə də nədir? Mömin bax belə olmalıdır. Rəbbindən gələn hər bir şey nədir? Xeyirlidir. La ilahe illallah. Ona görə mömin bunu düşünər və hər zaman nə deyər? Baxın Suheyb Rumi peyğəmbərimizin yanına hicrət, mühacir olaraq gəldi. Qureyş onu geri qaytarmaq üçün Məkkədən çıxarkən saxladılar. Dedilər ki, o oxlarını çıxartdı, dedi kim yaxınlaşsa son oxuma qədər hamınızı vurub öldürəcəm. Bilirsiniz ki, ən gözəl mən ox atanam. Dedilər ki, sən Məkkəyə gələrkən kasıb idin və bu qədər sərvə sahib oldun. İndi isə malınla, mülkünlə çıxıb gedirsən Məhəmmədin yanına, biz sənə bunu imkan verə bilmərik. Dedi, əgər mal mülkümü versəm, razısız məni buraxacaqsınız, mən gedim. Dedilər ki, bəli, mal mülkünün yerini göstərdi, o isə Rəsulullahın yanına mühacir gəldi. Mədinəyə gələrkən Peyğəmbərimiz onu qarşıladı, dedi ki, Suheyb Rumi qazandı. Və Allah ayən dedi, və minən nəsi mən yəşrəhi nəfsə ubtıqa əlmaradat ilə. Bəzi insanlar var ki, malı ilə, nəfsi ilə Allahın razılığını satın alırlar. Lə iləh ilə Allah. Yəni, mal mülk. Onları haqq yolundan uzaqlaşdırmır. Necə ki, Suheyb Rumunu uzaqlaşdıra bilmədi. Mal mülkünü verdi ki, mən Rasulullahın yanında olmalıyam, mənə imkan verin deyə. Yəni, mal mülk sən heç zaman Allah yolu nədir? Uzaqlaşdırmasın, subhanallah. Baxın, deyir ki, insan həyatında, buradan çıxan dərs nədir? İnsan həyatında olmuş anlar vardır. O ömürdən keçib gedir. Onun içərisində insan izzət sahib ola bilir. Bəzən də olur ki, insan şücaətli olur. Yəni, orada mərd dayanır. Hansı ki, orada mərd dayanmasaydı, ömür boyu izzətli ola bilməyəcəkdi. Lə iləh ilə Allah. Ona görə də mümin imanı deyir, elə dikildiyi bir paltar kimi. O paltarı neyinir? Yavaş yavaş tikildiyi kimi imanı güclənir. Və sonra bir anda imanı satmalıdır. Olmaz. Suheyb-i Rumi əgər mal mülkünü seçmiş olsaydı, Rəsulullahın yanına yetməyəcəkdi və zəlillərdən olacaqdı. Amma o mal mülkünü hamısını verdi hicrət üçün. Sonra nə oldu? Əlbəttə ki, ən yüksək məqama yetişdi. Baxın, Peyğəmbərimizin dediyi hədis ki, onlar deyir, kölgədə olacaqlar deyir qiyamət günü. Onlardan 3 nəfəri deyir Peyğəmbərimiz s.ə.v. Bir insanı zəngin bir qadın, gözəl bir qadın zinəyə dəvət edir. O isə deyir, mən Allahdan qorxuram. O anda bir an, əgər öz nəfsinin iffətini qorumasaydı, nə olacaqdı? Böyük bir günah sahibi olacaqdı. Amma o, Allahdan qorxdu və dedi ki, mən Allahdan qorxuram. Zinadan uzaqlaşdı və Allah onu həm dünyada izzətli elədi, həm də axirətdə izzətli elədi. Bir insan sağ əli ilə sədəqə verər, sol əli onun verdiyi sədəqəsini bilməz. Yəni, Allah üçün verər. İnsanların qəlbindəki sıxıntını aradan qaldırmaq üçün verər. Onun üçün vermir ki, insanlar onu tərifləsinlər. Onun üçün verir ki, Allah onu qorusun və ən uca məqama yetişsin. Lə iləh ilə Allah. Ona görə də yəni, ən böyük mükafat nədir? Allah sevgisi. Allah sevgisi ən böyük mükafatdır. O da nədə olur? Əlbəttə ki, Allah üçün yardımlaşma. Varacun, digər insan tək qalandı. Allah yada saldı, gözündən yaş gəldi. Bu anda Allah əzəmətini düşündüyü üçün gözündən yaş gəldi. Ona görə Allahın əzəmətini, qüdrətini hiss etdi və Allah onun bütün günahlarını bağışladı. Bəlkə də bir göz yaşı cənnətə girmək üçün sənə kifayətdir. Ona görə həyatında olan anlar var. İzzətli anlar. Yəni, qarşına çıxan bu ibadətləri yerinə yetir, haramlardan çəkin. Bəlkə ona görə Allah təala səni eləyər, ən uca məqama yetişdirə. Subhanallah. Baxın, deyir ki, həmçinin qısa olaraq bunu qeyd edir. Ən əzəmətli ibadətlərdən birisi nədir? Allah üçün tərk etmək. Bir günahı, bir haramı. Necə ki, Peyğəmbərim nə demişdir Suheyb Rumiyə? O qazandı. Çünki Allah üçün mal mülkünü tərk etmişdi. Əgər bir günah hansı onu etməyə qadirsən, Allah qorxusundan tərk edirsənsə, deməli, sən qazananlardansan, o zaman Peyğəmbərimizin bu sözünü yada sal.
Suheyb-i Rumi kazandı, Suheyb-i Rumi kazandı. Demek bir şeyi terk etmek Allah için orada bir lezzet vardır. İman vardır deyir. La ilahe illallah. Ne için onu terk ettin? Allah sevgisi için onu terk ettin. Allah'tan korktuğu için onu terk ettin. O zaman Peygamberimizin o sözünü yada sal. Suheyb-i Rumi kazandı, Suheyb-i Rumi nedir? Kazandı. La ilahe illallah. Ona göre deyir ki, kısa olarak buna toxunaq. Mə qiymətül məl. Eğer deyir, bir malın ne kıymeti var ki mal mülkün? Eğer sen mal mülkün kulusansa, mal mülk seni ağandırsa ne kıymeti var? Çünkü o mal mülkünü Allah yolunda xərcləməyəcəksən. Çünkü sen mal mülkün kulusan, ağası değilsen mal mülk seni ağandır ki seni xeyir işlerden uzaqlaşdırır. La ilahe illallah. O mal mülkün ne kıymeti var ki ona göre dinini terk etmişsən? La ilahe illallah. O mal mülkün ne kıymeti var ki ona göre şerefini itirmişsin. O mal mülkün ne kıymeti var ki eğer sen bugün bunu hissetmirsen ise kıyamet günü hesaba çekileceksin. O mal mülkün ne kıymeti var ki onun o nimetlerin izi senin üzerinde görsen bir. Ya imkanın var, güzel giyinmirsen ancak özünü kasıp gösterirsen. O mal mülkün ne kıymeti var ki hayat yoldaşını hoşbaxt etmemsen, hayat yoldaşını sevindirmemsen, evladların için isteklerini almamsan. O mal mülkün ne kıymeti var ki dostuna yardım etmemsen, dostunun bir sıkıntısını aradan kaldırmamsan. O mal mülkün ne kıymeti var ki orada bir fakirin payı yoktu. Veyahut da ki bir borcu olana təsəlli olmamsan. O mal mülkün ne kıymeti var ki bir xəstə üçün derman almamsan, bir yetim üçün yemek almamsan. O mal mülkün ne kıymeti var ki məscidə yardım etməmsən, kasıba yardım etməmsən. Ona göre de insan ne zaman ucalır o mal mülkü ayağının altında olsa. Ama o mal mülkü qəlbinə giribsə, o insan ucala bilmez. Çünkü o mal mülkün qulu olacak. Her şeyden güzel faydalar idi. O bil haqqı enzelnahu, o bil haqqı nezel. Yani ve biz onu hak olarak nazil ettik ve o hak olarak nazil oldu. Ayetlerin arkasında olan nedir? Hikayeler. Uca Allah da bizleri eşitli faydalandı kullara ne eylesin? Uca Allah da sonumuz güzel eylesin. Güzel sonluğla bu dünyadan köçmeyi nesip eylesin Rabbimiz. Rabbimiz bizlere firdo cenneti nesip eylesin. Allah da dünyasını değişen valideynlerimizin mekanını cennet eylesin. Allah da hayatta olan valideynlerimizin ömrünü uzun, xeyli, bereketli eylesin. Allah da övladlarımızı salih kullarını eylesin. Övladı olmayanlara salih övladlar bəxş eylesin. Allah Teala bu güzel vətənimizi korusun. Əminamanlığımız, müstəqimiz daim olsun. Allah Teala ordumuza güc qüvvət versin. Şəhidlərimizə qəni-qəni rəhmət eyləsin. Allah Teala ölkə rəhbərimizi qorusun. İşlərinə müvəffəq eyləsin. Uzun ömürlər bəxş eyləsin. Allah Teala bizlərə gözəl sonluq bəxş eyləsin. Allah Teala kimin nə istəyi arzusu varsa, istəyini arzusuna çatdırsın. Amin, amin, amin.